bugün Azərbaycan təhsilində yekunlaşdırsaq ümumi olaraq keyfiyyət problemidir. Bizim təhsildə hər şey var, amma bir dənə şey çatışmır, o da keyfiyyətdir. Və bu keyfiyyət nədir? Təsəvvür edin, Misir müəllimimiz də vurğuladı. Nə qədər imtahanlar filan, amma nəticə yoxdur, nəticə yönümlülük yoxdur. Yəni, bugün 700 bal sindromu var. Məsələn, 300 bal yığan, biz onu ilahiləşdiririk, əl çatmaz edirik. Sadəcə universitet sanki missiyasını bugün ancaq və ancaq mən təhsil verirəm, mənim işim bu qədər, diplom verirəm. Əksinə bu belə olmamalıdır. Əgər sənin məzunun əmək bazarında özünə yer tapa bilmirsə və o həmin ixtisas üzrə çalışa bilmirsə, təbii ki, bu universitetin problemidir, bu təhsilin problemidir. Bu yenə də keyfiyyət problemidir. Digər bir məsələ isə düzdür, burada rektorluqdan səsləndirildi. Əslində, Azərbaycanda bugün təhsil, mən deyərdim ki, repetitorun çiynindədir, yanıb. Əgər bugün repetitorluq olmazsa, təbii ki, ya qəbul nəticəsi aşağı olar, ya universitetlər boş qalar. Təbii ki, repetitorluğun geniş vüsət alması təhlükəlidir, qorxuncdur, doğru deyil. Amma bugün repetitorluğu yaradan səbəblər var. Baxın, Dövlət İmtahan Mərkəzi imtahan götürür, yəni şəxs 11-də oxuyur, nə qədər savadlı uşaq olursan ol, sən 11-də oxuyanda mütləq şəkildə 5-ci sinifi, 6-cı sinifi unudacaqsan. Dövlət İmtahan Mərkəzi nə edir? Bizdə 5-dən 11-ə qədər ciddi şəkildə və ağır formada imtahan götürür. Təbii ki, sən o imtahandan keçmək üçün orta məktəb müəllimi deyir ki, 10-cu sinif riyaziyyat müəllimi, mənim proqramı mən keçməliyəm. Bu uşağın 5-ci sinifini, 6-cı sinifini mən keçməli deyiləm. Əslində müəllim haqlıdır. Burada uşaq məcburiyyətdən qalır repetitorun yanına gedir. Yəni burada repetitorluğu yaradan şərait var. Problem odur ki, orta məktəblə Dövlət İmtahan Mərkəzinin imtahanı qətiyyən uzlaşmır. Söhbət proqramın uzlaşmasından getmir. Söhbət ondan gedir ki, bu 11-ci sinifdə oxuyan uşaq, yəni 6-da, 7-də buradan imtahan verirsə, bu təbii ki, unudacaq. Bəs bunu necə aradan qaldırmaq olar? Əslində, biz böyük summativ, kiçik summativ var da, ona biraz da ciddi şəkildə yuxarı səviyyəsini qaldırmaqla, uşaq gəlib 11-də oxuyursa, 11-i bitirirsə, bu iki sinifdən imtahan verə bilər. Məsələn, 11-dən imtahanını versin, Dövlət İmtahan Mərkəzinin xəddi ilə. Kollecləri demirəm, orada ümumiyyətlə problemlər çoxdur. Bugün universitetin yetişdirdiyi kadrlarla əmək bazarına inteqrasiya problemi var. Yəni, bugünkü bizim məzunlar, belə deyək, böyük əksəriyyəti iş tapa bilmir. Bugün ixtisası üzrə bitirənlər, belə deyək də, öz sahəsi istiqamətində iş tapmaq problemi var.